Sen niye İran var yerleştirir? Size niye İran aftafası değiller? Aftafa ümumiyetle tarihen hijyenik bir alet, yani temizleyici bir aletti. Yalvarım var ki ayakları bu okalayım mesela, yorulmasan yol geçmesen. Bir... Sünniler ve selefler senin düşmendi. Din, felsefe, science mevzularında olan bilgisizdi, ben ateist değilim. Bütün şiyeler mühərrəmlikdə baş yarmalı ve özünə zəncir vurmalıdır. Dəmir beş parmağa yaylıqlar bağlayıp sitayiş eləmək budizm deyil. Dəmir beş parmaq deyəndə, beş parmaq biraz cinayet aləti sayılır. Seyidlər müqəddəs deyil. Səncə Azərbaycan hakimiyyətini devirib yerinə İslam dövləti qurulmalıdır? Ölüm çox yaxındır.